Salam əziz və hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 177-dəki bir dəyişənli xətti bərabərsizliklərin həllinə baxasıyıq. Tətbiq tapşırıqları nömrə 10. 1-ci. Dəyişənin hansı qiymətində A bəndi 5-7y bölünsün 3 kəsrinin qiyməti 2-2y bölünsün 6 kəsrinin uyğun qiymətindən böyükdür. Yəni bu kəsir, bu kəsirin qiymətindən böyükdür. Bax bu şəkildə araya işarə qoyub bunu həll etməliyik. Bunu həll etmək üçün biz öyrənmişik ki, bərabərsinin solunu və sağını eyni ədədə vura bilərik. Biz burada solu və sağı 6-ya vurmaqla bu iki ifadəni kəsirdən azad edə bilərik. 6 vurduğumuz müsbət olduğu üçün bu işarə dəyişməyəcək. Bu ifadəni 6-ya vuranda 6 ilə 3 ixtisar gedəcək, qalacaq 2. 2-ni vururuq, 5 çıxılsın, 7y-ə. 6 müsbət olduğu üçün işarə dəyişmir. Bu ifadəni 6-ya vuranda 6 ilə 6 gedir ixtisar, qalır 2-3y. İndi mürtəzəni açaq. 2-ni 5-ə vuranda 10 çıxılsın, 14y böyükdür. 2 çıxılsın, 3y. Burada mənfi 14y-i yazdıq, 3y-i keçirək bu tərəfə. Mənfi 14y, mənfi 3y digər tərəfə keçəndə müsbət 3y olur. İşarəni olduğu kimi yazırıq. 2 öz yerində öz işarəsindən yazırıq. 10 digər tərəfə keçəndə mənfi 10. Mənfi 14y-lə 3 eləyir. 11, mənfi 11y böyükdür. Mənfi 2-10 elədi mənfi 8. İndi y-i tapmaq üçün mənfi 8-i mənfi 11-ə bölməliyik. Onda işarə istiqamətini dəyişəcək. Böyükdür, kiçikdir olacaq. Çünki mənfiyə bölürük. Y-i kiçikdir. Mənfi 8 bölünsün mənfi 11. Y-i kiçikdir. 11-də 8. Y-i kiçikdir 11-də 8. Bu şəkildə bərabərsizliyi həll etdi. Y 11-də 8-dən kiçik qiymətlərində birinci kəsrin qiyməti ikinci kəsrin qiymətindən böyük olacaq. Görək B bəndində nə deyilir? B bəndində 2y-1 kəsrinin qiyməti 2y-1 bölünsün 2 kəsrinin uyğun qiymətindən kiçikdir. Yəni birinci ifadə ikincidən kiçik olmaq üçün hansı qiymətdən bu bərabərsi həll etməliyik? Bu bərabərsi həll etmək üçün bərabərsin solunu və sağını 2-yə vuraq ki, bu kəsirdən azad olsun. 2-yə müsbət olduğu üçün işarə dəyişməyəcək. 2-yə vuranda buraya yazırıq 2 vurulsun. 3y-1 çıxılsın 1 kiçikdir. 2-yə vuranda 2 ilə gedir ixtisar qalır 2y-1 üstə gəl 1. Burada vurub aşaq mürtəzəni 6y-1 çıxılsın 2 kiçikdir. 2y-1 üstə gəl 1. 6y-1-i yazıq, 2y-1 digər tərəfə keçəndə müsbət idi, mənfi 2y-1 kiçikdir işarəsinin olduğu kimi yazırıq. Burada bir öz yerində öz işarəsi ilə mənfi 2 digər tərəfə keçəndə müsbət 2. Burada olur 6y-2y-1 eləyir 4y-1 kiçikdir 3-dən, y-1 da kiçikdir. 4-ə böldüyümüz üçün işarə dəyişməyəcək. 3 bölünsün 4. Bu şəkildə həll etmiş oluruq. Y-1 4-də 3 qiymətlərində birinci ifadənin qiyməti ikinci ifadənin qiymətindən kiçik olacaq. Görək nömrə 11-də nə deyilir? Bərabərsizliyi həll edin. 3-pi vurulsun 3-2y böyükdür 0. 3-pi hər hansı bir ədədi ifadədir. P-nin qiyməti təqribən 3/14. 3 çıxılsın 3/14. Mənfi ədəddir. Biz bu ifadənin solunu və sağını bu ifadəyə, yəni bu 3-pi-yə, yəni mənfi ifadəyə bölə biləcəyik. Və burada işarə kiçik, böyükdür olacaq kiçikdir. Burada bu ifadəni 3-pi-yə böləndə sol tərəfi 3-pi-lər gedir qalır 3-2y. Burada işarə dəyişir, böyükdür olur, kiçikdir. 0-ı da 3-pi-yə böləndə eləyir 0. Burada mənfi 2y-i yazırıq. Mənfi 2y kiçikdir. 3 digər tərəfə keçəndə mənfi 3y. Mənfi 2-yə böləndə solu və sağı işarə dəyişir, böyükdür.
Mənfi 3 bölünsün. Mənfi 2 x böyükdür 1 tam. Onda 5. Burada x böyükdür 1 onda 5. Bunu həm yaza bilərik ədəd oxuyla, həm də aralıqla. 1 onda 5-i qeyd edək. 1 onda 5-i almır. Böyükdür 1 onda 5 belə. Bunu aralıqla yazsaq. 1 onda 5 müsbət sonsuzluq. 1 onda 5-i də almır. Müsbət sonsuzluğu da almır. Keçək B bəndinə. Kök altı 2 minus 3 olsun 5 minus 2 kiçikdir 0. Burada bunu görək bu ifadə müsbət ifadə mi, mənfi ifadə mi, ədədi ifadədir. Kök altı 2 minus 3, kök altı 2 minus kök altı 9 deməkdir. Yazaq kök altı 2 çıxılsın, kök altı 9 vurulsun, 5 çıxılsın, 2 kiçikdir 0. Kök altı 2 minus kök altı 9 mənfi ifadədir. Bunun solunu və sağını kök altı 2 minus kök altı 9-a böləcəyik mənfi ifadəyə. Yəni burada işarət dəyişəcək. Kiçikdir olacaq, böyükdür. Bu tərəfi böləndə kök altı 2 minus kök altı 9-a qalır 5 çıxılsın yığız. İşarə dəyişir bu mənfi olduğu üçün böyükdür. 0 da bu ifadəyə böləndə 0. Burada mənfi yığız. Böyükdür. 5-i digə gətirib keçəndə mənfi 5. Hər tərəfi mənfiyə böləndə x kiçikdir 5 alınır. X kiçikdir 5. Deməli, bunu ədəd oxu ilə qeyd etsək. 5-i qeyd edək. 5-də x kiçikdir 5-dən bu şəkildə qeyd edirik. Ədəd aralığı yazsaq. Burada mənfi sonsuzluq 5 aralığı. Bu şəkildə bunu da qeyd edirik. Dəyərli şagirdlər. Keçək C bəndinə. Burada pi çıxılsın ki, pi-nin qiyməti 3,14-dür. Bunun altından qeyd edək. 3,14 minus 2 müsbət ədəddir. Bu ifadən solunu və sağını pi minus 2-yə vursaq, müsbət ədədə vursaq, pi minus 2-lər gedər qalar. İdiz çıxılsın 4. Müsbət olduğu üçün işarə dəyişmir. Sıfıra da vuranda eləyir 0. Burada x böyükdür, bərabərdir. Mənfi 4 digər tərəfə keçəndə 4. Burada ədəd oxuyla qeyd edək. X-i 4-ü qeyd edək. 4-ü alır. 4-dən böyük. Aralıqla yazsaq 4 almaq şərti ilə müsbət sonsuzluq. D bəndində. Burada kök altı 3, minus kök altı 2 var. 2-ni yazaq kök altı 4 kimi. X üstə gəl 1, kök altı 3. 2-ni yazaq kök altı 4 kimi. Kiçikdir, bərabərdir 0. Kök altı 3, minus kök altı 4 mənfi ifadədir. Bu ifadənin solunu və sağını kök altı 3, minus kök altı 4-ə vursaq, mənfi ifadəyə bu işarə dəyişəcək. Yəni, burada kök altı 3, minus kök altı 4-ə vuranda sol tərəfi qalır. X üstə gəl 1, kiçikdir, bərabərdir, olacaq, böyükdür, bərabərdir. 0-ı da kök altı 3, minus kök altı 4-ə vuranda 0. Burada X böyükdür, bərabərdir, bir digər tərəfə keçəndə mənfi 1. Ədəd oxuyla qeyd edək. Mənfi 1-i alır. Mənfi 1-dən böyük ədədlər. Deməli, belə yazırıq. Mənfi 1, müsbət, sonsuzluq. Bu şəkildə bunu qeyd edirik. Keçək nömrə 12-yə əzvərmətli şagirdlər. Nömrə 12-də A bənd, y-in hansı qiymətində 2y minus 1 bölünsün 3 və y plus 1 bölünsün 3 kəsirlərin cəmi müsbətdir. Yəni, bu kəsirlərin cəmi müsbətdir, böyükdür, 0 deməkdir. Bu ifadəni həll etmək üçün bu ifadənin hər bir həddini 3-ə vura bilərik. Bizim elə bir ixtiyarımız var. Burada 3-ə vuranda 3-lə 3 ixtisar gedir. Müsbət olduğu üçün 3 burada işarə dəyişməyəcək. 2y çıxılsın 1, üstə gəlsin 3-ə vuranda burada qalır y üstə gəl 1, böyükdür, bunu da 3-ə vuranda 0-ı da 0. Burada 2y üstə gəl 1-i yazaq. Bu müsbət 1-lə mənfi 1 bir-birini sıfırlayır, böyükdür, burada 0-ı yazaq. 2y
plus y'dir bu daha doğrusu. 2y plus 2y plus y mənfi 1 ilə 1 bir-birini sıfırladı. Böyük de 0'ı da yazdıq. Eləyir 3 y böyükdür 0. Burada her tarafını 3'e bölsün, müsbət olduğu için işare değişmir. Y büyüktür, 3'e bölende burada y, 3'e bölende burada 0. Y büyüktür 0, ədəd oxunu çəkək, 0'ı qeyd edək, 0'ı almır. 0'dan büyük bunlar. Aralıqla yazsaq 0 müsbət sonsuzluq. Keçək nömrə 12'nin B bəndinə. B bəndində görək nə deyilir? X'in hansı qiymətlərində 2x minus 1 bölü 2 ve 1 plus x bölü 3 kəsirin fərqi mənfidir. Fərqi. Bunların fərqi mənfidir. Yəni kiçikdir 0 deməkdir. Bu ifadənin hər bir həddini 6'ya vuraq. Hər bir həddin ortaq məxrəcə. 6 müsbət olduğu için işarə değişməyəcək. Bu ifadəni 6'ya vuranda 6 ilə 2 ixtisar gedir, qalır 3. 3 vurulsun, 2x çıxılsın 1. Çıxılsın yazırıq. Bu ifadəni 6'ya vuranda 6 ilə 3 gedir, qalır 2. 1 üstə gəl x. 0'ı da 6'ya vuranda kiçikdir 0. Burada mürtizəni açaq. 6x çıxılsın, 3 çıxılsın, 2 çıxılsın, 2x. Kiçikdir 0. 6x çıxılsın, 2x'ı yazaq. Kiçikdir. Mənfi 3 ilə mənfi 2 digər tərəfə, mənfi 3 digər tərəfə keçəndə müsbət 3, mənfi 2 digər tərəfə keçəndə müsbət 2. 6x çıxılsın 2x eləyir 4x kiçikdir 5-dən. Buradan da hər tərəfini 4-ə bölsə müsbət olduğunu çərə dəyişmir. X kiçikdir 5 bölünsün 4, x kiçikdir 1 tam 4-də 1. Bunu da yaza bilərik belə, x kiçikdir 1 tam %25. 1 tam %25'den kiçik qiymətlərində bu ifadənin fərqi mənfidir. Bunu aralıqla da yaza bilərik, ədəd oxuyla da qeyd edə bilərik. 1 tam %25'den kiçik ədədlər mənfi sonsuzluq 1 tam %25 bu şəkildə qeyd edə bilərik. Nömrə 13-də A bəndi 3 minus 5 minus 2 çizir 6 bərabərsə ödəyən ən böyük tam ədədi tapın. Ən böyük tam ədədi. Bunu həll etmək üçün əvvəlcə mürtizəni açaq. 3 mürtizəni açanda mənfini 5-ə vuranda mənfi 5, mənfini mənfi 2 qısa vuranda üstə gəlir 2 qısa kiçikdir 6. 2 qısa yazaq. Kiçikdir işarəsini yazaq, 6-nı yazaq, 3 digər tərəfə keçəndə mənfi 3, mənfi 5 digər tərəfə keçəndə müsbət 5. 2x kiçikdir, 6 ilə 5, 11, 11-dən də 3 çıxanda 8. X kiçikdir, hər tərəfini 2-yə bölürük 4-dən. Bunu rahat başa düşmək üçün 4 çək aralıqla qeyd edək, 4-ü yazaq, 4. 4-dən kiçik ədədlər bunlar. 4'ü almır. Bunların içinde en büyük tam ədədi tapın deyir. En büyük tam ədəd 4'ə qədər. En büyük burada 3. 3. En büyük. Cevab A. En büyük. En büyük. Tam ədəd 3. En büyük tam ədəd 3. B bəndinə baxaq. B bəndində nə deyir? 4 olsun 3 minus y kiçikdir 1 14 16 çıxsın 2 y bərabərsini ödəyən ən kiçik tam ədədi tapın. Ən kiçik tam ədədi yenə də mürtizəni açaq 4 3 vuranda 12 çıxılsın 4 y 4 y kiçikdir 14 tam 16 çıxılsın 2 y. Burada mənfi 4 y öz yerində yazaq. Mənfi 2 y digər tərəfə keçəndə müsbət 2 y kiçikdir 14 tam 16-nı yazaq. 12 digər tərəfə keçəndə mənfi 12. Burada mənfi 4 y, müsbət 2 y, mənfi 2 y, kiçikdir. 14 tam 16'dan 12 çıxanda 2 tam 16. Burada hər tərəfini mənfi 2'ye böldüyüm üçün işarə dəyişir. Kiçikdir, böyükdür olacaq. Y böyükdür, mənfi 2'ye böləndə burada qalır y. 2 tam 16'ın mənfi 2'ye böləndə mənfi 1 tam 13. Bunu qeyd edə ədəd oxuyla mənfi 1 tam 13'ü almır.
Böyüklər mənfi 1,3-dən. Ən kiçik deyəndə, bax, mənfi 1,3-dən bu tərəfdə mənfi 1, 0, 1, 2, 3, 5, 10. Ən kiçiyi mənfi 1. Ən kiçik tam ədəd mənfi 1. B bəndində bu bərabərsin ən kiçiyi tam ədəd mənfi 1. Nömrə 14. N-in hansı qiymətlərində A bəndi 3-2-n -5-26 fərqi müsbətdir? Bu fərq müsbətdir, yəni böyükdür, 0 götürürük. Burada mörtəzəni açaq, 3 çıxılsın 2N. Burada mənfinin müsbət 5-ini vuranda mənfi 5N. Mənfinin mənfi 26-yı vuranda müsbət 26, böyükdür, 0. Mənfi 2N -5N böyükdür, 3 digər tərəfə keçəndə mənfi 3, 26 digər tərəfə keçəndə mənfi 26. Mənfi 2 ilə mənfi 5 ilə mənfi 7 ilə böyükdür. Mənfi 3 ilə mənfi 3 ilə mənfi 26. Mənfi 29. Burada n yazırıq, mənfi 7-yə bölürük solsağı. Mənfiyə böləndə işarə dəyişir, böyükdürsə olur, kiçikdir. Mənfi 29 bölünsün mənfi 7. N kiçikdir. 7-də 29. N kiçikdir. 7-də 29 da 4 tam 7-də 1 deməkdir. Bunu ədəd oxuyla qeyd edək. 4 tam 7-də 1. N kiçikdir. 4 tam 7-də 1 bunlar. Buradan da aralıqla yazsaq, burada nə deyir bizə? Müsbət fərqi müsbətdir. Hansı qiymətlərdə? Mənfi sonsuzluq 4-dan 7-də 1 qiymətlərində, n-in mənfi sonsuzluq 4-dan 7-də 1 qiymətlərində bu ifadənin qiyməti müsbətdir. Keçək B bəndinə. B bəndində. Mənfi 18,3 plus 3N plus 7,3 plus 2N cəmi mənfidir. Cəmi mənfidir, yəni kiçikdir, 0 yazacaq. Burada mörtəzən aşaq, mənfi 18,3 üstə gəl 3N. Burada müsbət olduğu üçün olduğu kimi açılır, üstə gəl 7,3 üstə gəl 2N, kiçikdir, 0. İndi N-ləri bir tərəfə, ədədləri bir tərəfə yığaq, 3N. Üstə gəl 2N, işarənin olduğu kimi yazaq. Mənfi 18 digər tərəfə keçəndə müsbət 18,3, 7,3 digər tərəfə keçəndə mənfi 7,3. 3N-dən 2N elədir 5N, kiçikdir. 18,3-dən 7,3 çıxanda eləyir 11. N, burada N. 5-ə bölürük sol və sağ, müsbət olduğu üçün işarə dəyişmir. 11 bölünsün 5, n kiçikdir. 2 tam 5-də 1, n kiçikdir. 2 tam 10-da 2. Bunu qeyd edə ədəd oxu ilə 2 tam 10-da 2-nə qeyd edə. 2 tam 10-da 2. Kiçikdir 2 tam 10-da 2-dən bu şəkildə aralıqla yazsaq, mənfi sonsuzluq 2 tam 10-da 2. Nömrə 15-də. Cəmi 105-dən böyük olan 3 ardıcıl tək ədədin ən kiçiyini tapın. Cəmi 105-dən böyük olan 3 ardıcıl tək ədəd. Məsəl üçün, ardıcıl ədədləri yazaq. 1, 3, 5, 7 və s. Bunların arasındakı fərq 2-dir. 3 ardıcıl götürəndə bunu x götürsək, bunu x üstə aralandı, fərq 2-dir. X üstə gəl 2, o birisi x üstə gəl 4. Deməli, 3 dənəsini götürək. Bilmirik, 1-dir, 5-dir, 7-dir birincisi. Birini x götürək. Birini x üstə gəl 2, birini x üstə 4. Cəmi 105-dən böyük olan 3 ardıcıl tək ədədin ən kiçiyini tapın. Yəni, x üstə gəl, x üstə gəl 2, üstə gəl, x üstə gəl 4. Bu birinci ədəd, bu ikinci ədəd, bu üçüncü. Bilmirik, birinci ədəd neçədir. Cəmi 105-dən böyük olan, böyükdür 105. İndi yazaq burada. X 3X-dir. Böyükdür. 105-i yazaq. Müsbət 2, müsbət 4. Müsbət 6, digər tərəfə keçəndə mənfi 6.
3, y qısı böyükdür, 105 çıxılsın 6, 99. Y qısı da böyükdür, y tərəfi 3'e böləndə 99'da 3'e böləndə 33. Deməli, y qısı böyükdür 33. 33 olsa cəmi 105 eləyəcək. 33, 33, 33, 99, 605, 105'dən böyük olmaq üçün. Babana da doxuyla qeyd edək, 33. Böyükdür 33 bunlar. Bundan sonra gələn ilk tək ədəd 35. 35. 105'dən böyük olmaq üçün birinci ədəd 35. Buraya yazaq. X 35 olmalıdır. X plus 2 35 üstə gəl 2 37. X plus 4 35 üstə gəl 4 39. Bizdən soruş ki, tək ədəd ən kiçiyini tapın. Ən kiçiyi 35. Yazaq. Ən kiçiyi ən 35. Bak, bizdən bunu soruşurdu. Cəmi 105'dən böyük olmaq üçün ən kiçiyi 35 olmalıdır. Düzbucağın uzunluğu 8 cm. Uzunluğu 8. Düzbucağın eni isə neçə santimetr olmalıdır ki, onu x götürək. Neçə santimetr? Onun perimetri tərəfi 7 santimetr olan kvadratın perimetrindən kiçik olsun. Tərəfi 7 santimetr olan kvadratın perimetri deyəndə tərəfi 7, 7. Bu da 7, bu da 7. Deməli, P bərabərdir. P bərabərdir. 4 olsun 7, 28. Deməli, bu neçə olsun ki, deyim. Düzbucaq en neçə santimetr olmalıdır ki, onun perimetri tərəfi 7 santimetr kvadratın perimetrindən kiçik olsun. Yəni 28-dən kiçik olsun. Belə bir bərabərsizlik yaza bilərik. Deməli, bunun perimetrini yaza bilərik. P bərabərdir. 2 vurulsun. Eni ilə uzunluğun cəmi 8 üstə gəl x. Yəni 2 vurulsun 8 üstə gəl x. Bunun perimetrindən kiçik olsun deyir. Yəni 20 kiçikdir, 28. Bunu həll etməliyik. Bunu həll etmək üçün hər tərəfini 2-yə bölək. Burada qalır 8 üstə gəl x kiçikdir. 28 də 2-yə böləndə 14. Burada x kiçikdir. 14-ü yazaq. 8 digər tərəfə keçəndə mənfi 8. x kiçikdir. 14-dən 8 çıxanda 6. Deməli, onun eni bunun perimetrindən kiçik olmaq üçün bunu ədəd oxuyuna da qeyd edək. 6. Kiçikdir 6 bunlar. Aralıqla yazsaq. Mənfi sonsuzluq yox. Neçə ola bilər? Mənfədə də ola bilməz. Da bunu yazmayaq. Deməli, 6-dan kiçik olmalıdır. Bunun eni, deməli, 6 santimetrdən kiçik. 6 santimetrdən kiçik olsa, bu düzbucaqlının perimetri tərəfi 7 santimetr olan kvadratın perimetrindən kiçik olacaq. Yəni 28-dən kiçik olacaq. Bu da ola bilər 6, 5, 4, 3, 2, 1 da tərəf mənfindən göstərilə bilməz. Ona görə aralığı yazmayacaq burada. Keçək nömrə 17-yə dəyərli şagirdlər. Turistlər motorlu qayıqla çayın axını ilə üzdülər. Onlar 3 saatdan gec olmayaraq düşərgəyə qayıtmalı idilər. Çayın axın sürəti 2 km saat, çayın durğun sudakı sürəti 17 km saat olarsa, turistlər ən çox hansı məsafəyə uzaqlaşa bilərlər? Tutaq ki, x km məsafəyə. X kilometr məsafəyə uzaqlaşa bilərlər. Məsafədə uzaqlaşa bilərlər. Deməli, burada iki sürət var. X kilometr uzaqlaşa bilərlərsə, çayın axın ilə gedəndə axın ilə. Qayığın sürətinin üstünə axın sürətinin gəlməliyik. 18 plus 2. Bərabərdir 20 kilometr böl saat sürətlə axına qarşı
Axın mane olur qayığın öz sürətinə. Öz sürətindən çıxacaq çayın axma sürətinə. 18-dən 2-ni çıxacaq. 18 çıxılsın 2, o da bərabər 16 kilometr böl saat. Deməli, yazaq, x kilometr getməli idisə, x-ı bölsək axın ilə 20-yə, oldu gedilən yolu böldü sürətə gedən zaman. Toplasaq qayıdan zamanı, yəni eyni yolu axına qarşı sürətdə 16 ilə qayıtsaq, qayıdan zaman olmalıdır, kiçikdir, deyir, bizə deyir ki, 3 saatdan gec olmayaraq, 3 saat ola bilər, kiçikdir, bərabərdir, 3 saati keçməsin yəni. Bu bərabərsi həll etmək üçün bərabərsliyin hər bir tərəfini ortaq məxrəcə, yəni 80-ə vuraq. Bu ifadəni 80-ə vuranda 80-dən 20 ixtisar gedir, qalır 4, 4 x-ə vuranda 4 x üstə gəlir. Bu ifadəni, 80-ə vuranda x bölü 16-ya 80-dən 16 gedir, ixtisar qalır 5, 5 x-ə vuranda 5 x kiçikdir, bərabərdir. 3-ü də 80-ə vuranda 240. 9 x kiçikdir, bərabərdir 240. x kiçikdir, bərabərdir 240-ı böləcəyi 9-a müsbət olduğu üçün işarə dəyişmir. Kiçikdir qalır 240 bölünsün 9. Burada 3 ixtisar gedir. Bura 3, bura düşür 80. Deməli alırıq x kiçikdir bərabərdir 3-də 80. x kiçikdir bərabərdir 3-də 80. 26 tam 3-də 2 deməkdir. 26-nı 3-ə vuranda 60-78-də 2. 26-dan 3-də 2. Deməli, ən çoxu, deməli, bunu da ədəd oxuyla necə qeyd edə bilərik? 26-dan 3-də 2-ni alır. 26 tam 3-də 2-dən kiçik. Deməli, ən çoxu 26-dan 3-də 2 kilometr uzaqlaşa bilər ki, zaman 3 saati aşmasın. Ən çoxu, 26 tam 3-də 2 kilometr uzaqlaşa bilər ən çoxu. 26 tam 3-də 2 kilometr. Nömrə 18. Aralarındakı məsafə 45 kilometr olan 2 məntəqədən eyni zamanda 2 velosipedçi qarşı-qarşıya yola düşdü. Birinci velosipedçinin sürəti 12 km saatdir. İkinci velosipedçi hansı sürətdə getməlidir ki, hərəkətə başlayandan 2 saatdan az vaxtda görüşsünlər. Baxın, belə bir sxem çəkək. Aralarındakı məsafə 45 km. Birinci velosipedçinin sürəti, ikinci velosipedçinin. Birincinin sürəti 12 kilometr saat. 12 kilometr böl saat. İkincini x götürək. Yəni, bunlar sürətləri cəmini toplayıb yola bölsək, zaman 2 saatdan az vaxtda görüşsünlər. Yəni, zaman 2 saatdan kiçik olsun. Yəni, belə yaza bilərik. Ümumi yol bölünsün bu sürətlərin cəmi. 12 üstə gəl. İyi qız. Kiçikdir, bərabərdir. Yəni 2 saatdan çox olmasın. 2 saatdan tez, az vaxtda görüşsünlər. 2 saat və ya 2 saatsa 2 saat. Deməli belə. Yolu bölürük bu sürətlərin cəminə zamana alınır. 2 saatdan az olmalıdır. İndi bunun sürəti 12-dirsə, bunun sürəti x-dirsə, bu da müsbət ədəddir də x-də. Yəni, hər 12, 10-dur, 7-dir, 15-dir neçədirsə, 2 müsbətin cəmi müsbətdir. Deməli, bunun solunu, sağını 12 plus x-ə vura bilərik. Müsbətdə də işarə dəyişməyəcək. Bu tərəfi 12 plus x-ə vursaq, qalacaq burada 45, kiçikdir, bərabərdir. Bu tərəfi vursaq, yazıq 2 vurulsun, 12 üstə gəl x. İndi yazaq. 45 kiçikdir bərabərdir. 12-ni 2-yə vuranda 24 üstə gəl 2x. 24-ü digər tərəfə keçirə bilərik. 45, 24 digər tərəfə keçirə bilərik. Müsbət idi olur mənfi. Kiçikdir bərabərdir. Burada 2x-ı yazırıq. 45 minus 24, 21 kiçikdir bərabərdir. 2x. Bunu bu şəkildə yaza bilərik. 2x-ı, ağzı 2x-ə tərəf. Yerlərini dəyişirik. Ağzı da 2x-ə tərəf işi bərabərsi işarəsini.
böyükdür 20. Deməli belə bir ifadə aldıq. 2 x böyükdür bərabərdir 21. 2-yə bölsək tərəfi x böyükdür bərabərdir 21 bölü 2 eləyir 10 tam. 10'da 5. Yəni onu da ədəd oxu ilə qeyd etsək 10 tam 10'da 5'dən böyük. Bak bu şəkildə. Deməli 2 saatdan tez görüşməkləri üçün sürəti, ikinci velosipedçinin sürəti 10 tam 10'da 5 kilometr böl saatdan çox olmalı. Səhifə 178'deki bir dəyişənli xətti bərabərliklərin həlli mövzusunu davam etdirəsiyik. Tapşırıq 19. Araşdırmalar göstərir ki, yük daşımaq üçün ən çox istifadə olunan çanta növü kürək çantasıdır. Lakin bu cür çantalardan mütəmadi istifadə edənlərə çantanın ağırlığına diqqət yetirməsi tövsiyə olunur. Dolu çantanın kütləsi onu daşıyan insanın kütləsindən 3 dəfə az olmalıdır. Təsəvvür edin ki, sizin kütləniz 54 kq-dır. Boş çanta isə 4 kq-dır. Siz çantaya ən çox neçə kq yük yığa bilərsiniz. İfadəni qurmaq üçün soruşulanı x götürək. Tutaq ki, x kilogram yük yığa bilərik. X kilogram yük yığa bilərik. Tutaq ki, onda ifadəni belə qururuq. 4 kilogram çantanın kütləsi x kilogramda yük yığa bilərik. 3 dəfə yüngül ol. Deməli 3 dəfə yüngül olmalıdır öz çəkimizdən. Yəni yükü 3-ə vursaq kiçik olmalıdır öz çəkimizdən. Vururuq 3-ə. Çanta ilə yığdığımız yükün bir yerdə çəkisini 3-ə vuranda kiçikdir olmalıdır, bərabərdir olmalıdır çəkimizdən 54-dən. Bu şəkildə bərabərlik qura bilərik. Yəni deyir ki, yük ən azı 3 dəfə yüngül olmalıdır öz çəkimizdən. Yəni 54 və yaxud 54-dən 3 dəfə, 54-dən 3 dəfə və yaxud 3 dəfədən daha az olmalıdır. İndi bu bərabərsini həll edək, bizə deyir ki, ən çox nə qədər yük yığa bilərsiniz. Bunu həll etmək üçün hər tərəfin 3-ə bölə bilərik bərabərsliyin. 4 üstə gəl x, 3 müsbət olduğu üçün işarət dəyişmir. 54 3-ə böləndə 18, x kiçikdir, bərabərdir qoyuruq. 18-i yazırıq, 4 digər tərəfə keçəndə olur, mənfi 4. x kiçikdir, bərabərdir, 14. Yəni, bizə deyir ki, 14. Yəni 14 kilogramdan az yığa bilərik. 3 dəfədən az olmaq 14 kilogramdan az. Yazırıq cavab. Bunu bərabərsliklə də həll edə ədəd oxu ilə də qeyd edə bilərik. 14 14-dən az. Deməli belə 14 kilogramdan az 14 kilogramdan az yük yığa bilərik çantaya. Görək nömrə 20-də nə deyilir? Ülviyə işdə nahar üçün kredit kartına bu ay 80 manat pul qoyub. Naharın qiyməti 4 manat 50 qəpik olarsa, Ülviyənin neçə gündən sonra kartında 20 manatdan az pul qalacaq. Uyğunluğu bərabərsizdə yazın və həll edin. Neçə gündən sonra 20 manatdan az pul qalacaq? Neçə gündən sonra 20 manatdan az pul qalacaq? Tutaq ki, x gündən sonra, x gündən sonra tutaq ki. Deməli, gündə də 4 manat 50 qəpili yemək yeyirsə, x günə 4.5 vurulsun x xərclənər və orada 20 manatdan deyir deməli, az pul qalacaq, kiçikdir. Kiçikdir olacaq 80-dən çıxacaq 20-ni. Yəni 60 manat xərcləsə 60 manat, 60 manatdan çox xərcləsə 20 manatdan az pul qalacaq. Və bu bərabərsi həll etməliyik. Burada yazırıq 4.5 x kiçikdir 80-dən 20 çıxanda 60 x kiçikdir. 4.5-ə bölürük sol və sağı. Burada müsbət olduğu üçün 4.5 işarə dəyişmir. 60 bölünsün 4.5.
İyi kız, kiçiktir. 60'ı burada 4.5'e bölək. 60 bölünsün 4.5. Ona vurak sürət və məxrəci. 60 ona vuranda 600. 45 4.5 ona vuranda 45. Bunlar 15'e ixtisar gedir. 15'e böləndə 3. 15'e böləndə 40. 60. 15'e böləndə 3. 15'e böləndə 40. O da eləyir 13 tam 3'te 1. İyi kız, küçüktür. 13 tam 3'te 1. Bunu beraberlikle halledebiliriz. 13 tam 3'te 1. Küçük. İyi kız, küçüktür. 13 tam 3'te 1'de. Bize deyir ki 20 manattan az bu kalacak. 20 manattan az budur. Bəli. Bundan 20'den az. Bəli. Demek neçə gündən sonra? 13'dan 3'e 1, bunu da götürək. 13'dan 3'e 1'den bir yanda 13 var. Deməli 13. 13, en azı 13. 13 gündən sonra 20, 13 gün olsa 26'dan biraz çox kalır. Demek biz götürməliyik. 14 gündə 14 gün istifadə edə bilməz. 13 gün istifadə edə bilər. Bunu aralıqla da yaza bilərik. Deməli 13 gündən az. 13 gündən az. 13 veya 13 gündən az. 13 gündən çox olmayaraq yazaq. Çox olmayaraq. 13 gündən çox olmayaraq o pulu xərcləsə 20 manatdan az pulu qala bilər. 14 gündə xərcləyə bilər. 14 gündə xərcləsə 20 manatdan az qalar. Amma 13 gün xərcləsə qalacaq 20 manatdan biraz çox. Bu şəkildə yaza bilərik. Nömrə 21-də. Dəyərli şagirdlər, baxaq görək nə deyilir. N bucaqlının daxili bucaqların cəmi 180 vurulsun. M-2 düsturu ilə hesablanır. Çox həddin tərəflərin sayı ən az neçə olmalıdır ki, onun daxili bucaqların cəmi 900-dən böyük olsun. Tərəflərinin sayı ən azı neçə olmalıdır? Ən azı sayı tərəflərinin sayı, yəni x olmalı. 180 vurulsun, n-2-dirsə, tutaq ki tərəfləri x. 180 vurulsun, x çıxılsın 2. Daxili bucaqların cəmi 900-dən böyük olsun. 900 dərəcədən böyük olsun. Böyükdür 900. Onun daxili bucaqlarında 900'dan böyük olsun. 900 yaza bilərik. Burada hər tərəfini 180'a bölə bilərik. X çıxılsın 2. Böyükdür 900'ü 18'e böləndə 900'ü 180'a böləndə eləyir 5. X da böyükdür 5 üstə gəl 2. X böyükdür 7. Deməli 7 olsa 900 olacaq. 900'dən çox olmaq üçün daxili bucaqların cəmi ən azı 8 tərəfi olmalıdır. Deməli ən azı 7'dən böyük, ən azı 8 tərəfi olsun ki, ən azı 8 tərəf olsun ki, 900'dən böyük olsun daxili bucaqlarının cəmi. 7 7-ni almır burada. Görək nömrə 22-də nə deyilir? Turist 4 km saat sürət hərəkəti başladı və düşərgədən 24 km məsafədə yerləşən şəhərə yollandı. 2 saatdan sonra onun ardınca ikinci turist çıxdı. İkinci turist hansı sürətdə getməlidir ki, şəhərə birincidən tez çatsan? Tutaq ki, ikinci turist. X, soruşulan həmişə X götürmək lazımdır. Bizdə deyir ki, ikinci turist hansı sürətlə getmək? X kilometr böl saat sürətlə getsin ki, ikinci turist. Deməli, birinci turist gedir 2 saatdan sonra çıxıb da, deməli, onu üstələmək üçün belə qururuq. Yol 24 kilometr. 24 kilometrdir. 24
Deməli 24 saat sürətlə gedib başladı. Düşəyə qədər 20 məsafə yerləşən yollandı. 2 saatdan sonra onun ardından ikinci turist çıxdı. İkinci turist hansı sürətlə getməli? Sürət şəhərə ikincidən, birincidən tez çatdı. Deməli birinci turist 4 kilometrlə gedir. O daha çox vaxt sərf eləyibdir. İkinci turist bundan az vaxt sərf eləməlidir. Yəni çox vaxtdan az vaxtı çıxsaq eyni yolu getməlidir. 24 bölünsün. İyi qız. Zaman fərqi olmalıdır. 2 saatdan da çox. Yəni 2 saat sonra çıxıbsa zaman fərqi 2 saatdan çox olmalıdır. Məsəl üçün. Böyükdür 2. Çünki birincinin sərf etdiyi vaxt, ikincinin sərf etdiyi vaxtdan 2 saatdan da çox olmalıdır. Çünki ikinci daha az vaxt sərf etsin. Bu şəkildə bərabər həll etmək üçün bunun da sürəti x müsbətdir. Sürətli x müsbət olduğunu bildik. Bu bərabərliyin hər bir həddini x-a 4x ortaq məxrəc 4x. Bunu azad edə kəsirdəm. 4x-a burax. 4x-a vuranda 4 ilə 4 gedir qalır x olur 24. x çıxırsın. Bu ifadəni 4x-a vuranda x-lar gedir qalır 4. 4-ü 24-ə vuranda 96 böyükdür. 2-ni 4x-a vuranda 8x. 8x-i bu tərəfə keçirə bilərik. 24 x 8 x müsbətdir. Digər tərəfə keçəndə mənfi 8 x böyükdür yazırıq. Mənfi 96 digər tərəfə keçəndə müsbət 96. 24 x-dan 8 x çıxanda eləyir 16 x böyükdür 96 x böyükdür 96-nı 16-ya bölürük 6. Deməli x böyükdür 6. Bunu ədəd oxuyuraq da çəkə bilərik. 6 x böyükdür 6. Deməli, belə yaza bilərik. İkinci turist 6-dan çox sürətdə. İkinci turist 6 kilometr böl saat. Dan çox sürətdə. Saatdan saat. 6 kilometr böl saat. Sürət 6 saatdan böyük. 6 kilometr böl saatdan böyük sürətlə getməlidir. Sürətlə getməlidir ki, ondan daha tez çatsın. 6 kilometr böl saatdan böyük sürətlə getməlidir ki, ondan daha tez çatsın ikinci turist. Keçək nömrə 23-ə dəyərli şagirdlər. Nömrə 23-də. 16 şagird mükafatlandırmaq üçün şəkilli kitab və rəsm albomları alındı. Şəkilli kitab 1 manat 50 qəpik, rəsm albomu 80 qəpikdir. Neçə şəkilli kitab almaq lazımdır ki, alınan hədiyyələrin dəyər 17 manatdan çox olmasın? Neçə şəkilli kitab almaq lazımdır? Soruşulan x götürək. X şəkilli kitab. X şəkilli kitab almaq lazımdır. X şəkilli qiymət kitab. Bir kitabın qiyməti 1 manat 50 qəpik. Yəni onu 1,5 manat. X şəkilli kitab 1,5 X manata. Əgər 16 şagirdsə, X şəkilli kitabsa, 16 çıxılsın X albom alınmalıdır. Albom. Yəni 16 hədiyyə alınmalıdır. X şəkilli kitabsa 16 minus X albom olmalıdır. Albomun da qiyməti 80 qəpik. Onu da göstərə bilərik. 0,8 manatdır 80 qəpik. Vurulsun 16, birinin qiyməti 0,8 şagirdlərin sayını albom alına vururuq. Ona da sərf olunacaq bu qədər pul. Və cəmi pul 17 manat çox 17 manatdan çox olmasın. Yəni 17 manat və yaxud ondan az. Bərabərsi belə qura bilərik. Şəkildi kitablara verilən pul, üstə gəlinsin, albomlara verilən pul kiçikdir 17 manatdan. Deməli 1,5 x üstə gəlinsin 0,8 vurulsun 16 çıxılsın. X böyük, kiçikdir, bərabərdir. 17 manatdan çox olmasın yəni. Kiçikdir, bərabərdir 17. İndi bunu açaq. 1,5 x üstə gəl. 0,8-i 16-ya vuranda 80 o.
12,8 çıxılsın 0,8. X kiçikdir, bərabərdir 17. X-ları bir tərəfə, dəyişənləri bir tərəfə yığaq. 1,5 X çıxılsın 0,8. X kiçikdir, bərabərdir 17-ni yazaq. 12,8 deyə gətirib keçəndə mənfi 12,8. 1,5 X-dan 0,8 X çıxanda 0,7 X kiçikdir, bərabərdir 17'den de 12,8 çıkanda 4,2. X her tarafı 0,7'ye bölsek müsbət olduğu için işaret değişmir. 4,2 bölünsün 0,7. X kiçikdir, beraber bunun her tarafını 10'a vurabiliriz. Sürat ve məxrəcini. Bu 42, bu 7. Alınır ki, X kiçikdir, beraber 42 bölü 7, 6. Deməli 6'dan çox olmayaraq x kiçikdir bərabərdir 6, 6'dan çox olmayaraq şəkilli kitab alınmalıdır. Olmayaraq şəkilli kitab alınmalıdır. Şəkilli kitab alınmalıdır. Dəyərli şagirdlər. Nömrə 24-də görək nə deyilir. Rəşad mobil telefon danışıqları xidməti üçün ayda 10 manat və əlavə hər dəqiqə üçün 0,2 manat ödəməlidir. Bu ay xidmət haqqını 25 manatı keçməməsinə çalışır. 25 manatı keçməməsinə çalışır. Bunun üçün Rəşad ən çox neçə dəqiqə danışmalıdır. Soruşulanı X götürək. Tutaq ki, X dəqiqə danışmalıdır. X dəqiqə danışmalıdır. Deməli, X dəqiqə danışmalıdırsa, hər dəqiqə 0,2 manatdırsa, 0,2 X dəqiqələrə xərclənən pul. Üstə gəl, abunə haqqı 10 manat az olmalıdır. 25 manatı keçməsin. 25 manat da 25 manatdan az. Bunu həll etmək üçün onu keçirək digər tərəfə 0,2 x kiçikdir bərabər 25-i yazaq. Müsbət 10 digər tərəfə keçəndə çıxılsın o. 0,2 x kiçikdir bərabər 25-dən 10 çıxanda 15. X kiçikdir bərabərdir 15. Müsbətə böldüyüm üçün işarət dəyişmir. 0,2 burada x kiçikdir bərabərdir. Hər tərəfini 100-ə vuraq. Burada eləyir 1500. Burada eləyir, 100-ə vuranda 2. 1500-də 2-yə böləndə eləyəcək bərabər, x kiçikdir, bərabərdir. 750 dəqiqə. Bu 75, bu 750 dəqiqə. Deməli, neçə dəqiqə? Tutaq 750 dəqiqədən çox olmayaraq danışmalıdır. 750 dəqiqədən çox olmayaraq danışmalıdır ki, onun aylıq ödənişi 25 manatı keçməsin. 750 dəqiqə danışsa 25 manat tutacaq, ondan az danışsa 25 manatdan az. Nömrə 25-də verilən bərabərliklərə uyğun məsələ qurun. A bəndi 3 kilosun x üstə gəl 6, kiçikdir bərabərdir 30. Belə bir məsələ qura bilərik. Tutaq ki, 2 turist qarşı-qarşıya hərəkət edir. Birinin sürəti 6 kilometrdir, aralarındakı məsafə 30 kilometrdir. İkinci turist hansı sürətdə getsin ki, 3 saat onlar görüşsünlər. Tutaq ki, belə bir sxem quraq. Bu məsafə 30 kilometr. Birinin sürəti 6 kilometr böl saat. İkincinin nə qədər olmalıdır? İkinci x kilometr böl saat. Və 3 saata görüşsünlər. Belə bir məsələ qururuq. Aralarındakı məsafə 30 kilometr olan
turistlerden biri 6 km saatte sürat hareketidir, saat süratle. İkinci turist hansı süratle hareket etsin ki onlar 3 saatten sonra çok 3 saatten geç olmayarak görüşsünler. 3 saatten geç olmayarak görüşsünler. Bak bu beraber sorun bu şekilde kurabiliriz. İkinci B band 3x plus 6 büyüktür bölü 3500. Böyle bir mesele kurabiliriz. Tutaq ki 350 manat pul var. 1 kilogram yemin kıymeti 3 manatdır. Neçə kilogram yem almaq lazımdır ki 6 manatda az olmayaraq daşınma xərcləri üçün pul qalsın. Deməli 350 manat var. 350 manat var. İkinci bərabərsi 3x plus 6 böyükdür bərabər 350. 1 kilogram yem 1 kilogram yem 3 manatdır. Neçə kilogram yem alınsın ki neçə kilogram yem almaq lazımdır ki 6 manatdan az olmayaraq daşınma xərcləri üçün pul qalsın. Bax belə bir məsələ qura bilərik. Bu bərabərsizliyi də özünüz həll edəcəksiniz bu bərabərsizlikləri. Eləyə bilərik burada. X plus 6 yazaq. X plus 6 kiçikdir, bərabərdir. 3'e böləndə burada 10. X kiçikdir, bərabərdir. 10. 6 digər tərəfə keçəndə çıxılsın. 6 X kiçikdir, bərabərdir. 4. Belə 4 kilometr. Bu şəkildə eləyə bilərik 4 kilometr. Ən azı 4 kilometr olmalıdır sürəti. Burada bu bərabərsizliyi həll etmək üçün 3x böyükdür, bərabərdir. 350-dən 6-nı çıxacağıq. 350 çıxılsın 6. 3x böyükdür, bərabərdir. 344. X da böyükdür, bərabərdir. 344 bölünsün 3. X böyükdür, bərabərdir. 344-ü də 3-ə böləndə 114 tam 3'də 2 eləyəcək. 114 da 3'də 2'dən çox yem almalıdır ki. Belə. Keçək növbə 26'ya əzbərmətli şagirdlər. Y bərabərdir. Mənfi 3'də 1 X funksiyası verilmiş. Y-sin hansı qiymətində? A bəndi. Y bərabərdir. 0 olar. Bunun üçün bunu götürürük bərabərdir 0 kimi. Mənfi 3'də 1 x bərabərdir 0. X'in hansı qiymətində 0 mənfi 3'də 1'ə bölürük. X'in 0 qiymətində. Bu A bəndi. B bəndi. Y 0'dan böyük olar. Götürürük mənfi 3'də 1 x. Y 0'dan böyük olmağı üçün böyükdür 0 götürürük bu. Çünki bu Y'ə bərabərdir. Bunun qiymətini 0'dan böyük götürürük. Bu da olur. X hər tərəfi mənfi 3'də 1'ə bölsək, mənfiyə böldüyüm işarə dəyişir. X kiçikdir 0 olduqda. X kiçikdir 0 olduqda. C bənd. Y kiçikdir 0. Bu ifadə Y'ə bərabərdir. Mənfi 3'də 1 X kiçikdir 0 götürürük. Hər tərəfi mənfi 3'də 1'ə böldükdə İşarə dəyişir. X böyükdür. 0 da mənfi 3'də 1'ə böləndə 0. X böyükdür 0 olduqda. C bəndi də X böyükdür 0 olduqda bu şəkildə həll eləyə bilirik. Nömrə 27-də X-in hansı qiymətində Y bərabərdir 3X minus 15 düsturilə verilmiş funksiya müsbət qiymətlər alar. Bu funksiya müsbət qiymətlər, yəni Y böyük 0, yəni bu böyükdür 0. 3X çıxılsın 15 böyükdür 0. Burada 3X böyükdür 15 digər tərəfə keçirəndə müsbət 15. Y hər tərəf 3'ə böləndə böyükdür 15 bölü 3, 5. Y'ın 5'dən böyük qiymətlərində müsbət qiymət olar. Mənfi qiymətlər, yenə 3X çıxılsın 15, kiçikdir 0. Mənfi qiymətləri götürür. 3X kiçikdir 15 oyuna keçəndə müsbət 15. X kiçikdir 15 bölü 3, 5. Y'ın 5'dən kiçik qiymətlərində mənfi qiymətlər alar. Burada yaza bilərik. 5'dən böyük qiymətlərdə 5'dən böyük qiymətlərdə
Burada x kütür 5, 5'den küçük qiymətlər də 5'den küçük qiymətlər də mənfi qiymətlər alır. Nömrə 28-də görək nə deyilir? Dəyişən hansı qiymətlərində ifadənin mənası var? İfadənin mənası olmaq üçün hesabi kvadrat kökün xassəsinə görə kök altı ifadə 0'dan böyük və ya 0'a bərabər olmalıdır. Yazırıq 2x çıxılsın 7 böyükdür, bərabərdir 0. Bu ifadənin nə vaxt mənası var? Kök altı ifadə 0 və ya 0'dan böyük olsun. 2x böyükdür, bərabərdir. Mənfi 7-di getirmek keçəndə 7x böyükdür, bərabərdir. 7 bölünsün 2, 3 tam. Onda 5. Aralığı da yaza bilərik. Birbaşa yazaq burada. 3 tam onda 5'dən böyük. 3 tam onda 5 alır. 3 tam onda 5. Bak bu şəkildə alır 3 tam onda 5'i. 3 tam onda 5. Müsbət sonsuzluq. Digərində B bəndində nə vaxt ifadənin mənası var? Kök altı ifadə 0 və 0'dan böyük olduqca 6 çıxılsın 2x böyükdür, bərabərdir 0. Mənfi 2x'dir, mənfi var qarşısında, böyükdür, bərabərdir 6 digər tərəfə keçəndə mənfi 6. Hər tərəfə mənfi 2'ye böləndə işarət dəyişir. X böyükdür, bərabərdir olur, kiçikdir, bərabərdir. Mənfi 6'ın mənfi 2'ye böləndə 3. Bunu ədəd oxuyla da qeyd edə bilərik. 3 alır. 3'dən kiçik ədədlərdə. Yəni, mənfi sonsuzluq 3. Digər ifadə. 3'lə 2 x plus 1 böyükdür, bərabərdir 0 olduqda kök altı ifadə. İfadənin mənası var. Biri digər tərəfə keçirək. 3'də 2x böyükdür, bərabərdir. Bir digər tərəfə keçirək. Mənfi 1. Buradan da alınır x. Hər tərəfi 3'də 2'ye bölürük. X böyükdür, bərabərdir. Müsbət olduğu belə də deyə bilərik. Bunun solunu, sağını, bunun tərsini 2'də 3'ə vuraq. 2'də 3'ə vuranda burada x qalır. Burada mənfi 1'i, mənfi 2'də 3'ə vuranda mənfi 2'də 3, x. Müsbətə vurduğumuz işarə dəyişmədi. X böyüktür, bərabərdir. Mənfi 1 tam, onda 5. Bunu ədəd oxuyla da çəkə bilərik. 1 mənfi 1 tam, onda 5'i alır. Böyüktür, mənfi 1, onda 5. Aralıqla da yaza bilərik. Mənfi 1, onda 5. Müsbət sonsuzluq. Və bununla da bu səhifədəki tapşırıqları qurtardıq, dəyərli şagirdlər. Əzizləyicilərim, hər birinizin video dəstərimizdən faydalana bilmək istəyilə, növbəti dəstərimizdə görüşənə dək sizinlə sağollaşıram. Videolarımıza like atmağı, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.